Salam değerli kanal izləyicilərimiz. Sizə Masazırda saray ərazisində, Alimlər şəhərciyində 14 mərtəbəli binanın 2-ci mərtəbəsində sahəsi 91 kvadrat metr olan 2 otaqdan 3 otağa mükəmməl düzəldilmiş, əla təmirli, müasir təmirli bir mənzili təqdim edirəm. Mənzilin sahəsi, əziz izləyicilər, 91 kvadrat metrdir. Mənzilin çəkilişin qonaq otağından başladım. Kifayət qədər geniş, böyük qonaq otağı var. Dəyərli izləyicilər, doğrudan da mənzil çox səliqəli və zövqlə təmir olunub. Nadir hallarda belə mənzillər satışa çıxır. Mənzildə bütün əşyalar qalacaq. Yalnız televizorlar götürüləcək və mənzilin dəhliz hissəsidir. Mərmər, qranit gördüyünüz yerlər hamısı istiponla təchiz olunub. Mənzilin dəhliz hissəsindəyik. Boydan boya böyük şkaf yığılıb, qardirob şkaf. Daxil olduq mənzilə, mənzilin sanitar qovşaqları ayrı-ayrı. Dəyərli izləyicilər, çox zövqlə təmir olunub, bahalı materiallardan istifadə olunub. Sanitar qovşaqlar ayrı-ayrıdır. Eyniliklə istipolla təchiz olunur. Və mənzilimizin bir yataq otağıdır. Bu yataq otağında da əlavə olaraq qardirob otağı var. Mükəmməl təmir, mükəmməl bölgü. Bura yataq otaqlarından biridir. Mənzilin yerləşdiyi yerdə binanın altında 24 saat marketdir. Kommunikasiya dairəvi yola çox yaxındır. Tıxacsız, probkasız şəhərə gediş çox rahatdır. Bura bir yataq otağıdır. Keçid alırıq mənzilimizin ikinci yataq otağına. Bura ikinci yataq otağıdır. Değerli izləyicilər, ışıqları da yandırın. Bu da evimizin ikinci yataq otağıdır. Televiziya üçün yer nəzərdə tutulub. Çox sakit bir ərazidə yerləşir. Qeyd etdiyim kimi Alimlər şəhərciyi deyilən ərazidir. Müəllimlər də əsasən bu binada yaşayan sakinlər müəllimlərdir. Akademiyanın müəllimləridir. Buradan da eyvana çıxış kombi sistemindən təchiz olunub. Keçid alırıq deməli mətbəximizə. Burada bizim mətbəximizdir. Mətbəx meyvəsinin bütün əşyalar burada qalacaq. Mətbəxdə birbaşa havalandırmaya qoşulub. Yəni havalandırma sisteminə qoşulub mətbəx. Mətbəx də eyniliklə istipolla təchiz olunub. Əlavə suallar üçün göstərilən nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı da unutmayın.